bacardığım qədər biraz ailə mövzusunu biraz kənara qoyuram. Çünki heç sevmirəm ailə ilə gündəmə gəlmə. Çünki tamaşaçılar cəmat da, yəni ailəsi var, hamının işi, gücü. Yəni heç kimə maraqlı deyil bu devirdə ailə söhbətləri. Mən belə düşünürəm. Fərqlidir də zövqlər. Yəni mənim fikrim budur. Deyirsən necə, hamıya şamil etmək olmaz. İnsanlar var ki, onlara ailə həyatı maraqlıdır. O qonşuda nə baş verir məsələsi, bildiniz necə? O var da, biz hə deyək ki, elə insanlar da var ki, bambaşqa bir həyat tərzi yaşayırlar. Heç vecdlərinə deyil ki, kimin orada nə baş verir. Yəni elə insanlar da var. Sən indi o insanlardan. Mən çalışıram ki, sənətlə. Yəni üzdə olum, oxumağımla, səsimlə. Bu sənin seçimindir və belə də olmalıdır, çünki sənin sənətin var. Yəni, heç sevmirəm ailə məsələlərini gündəmə gətirmək. Çünki mən özüm efirdə baxanda deyirəm, öz-özümə fikirləşirəm ki, hamının ailəsi var da, niyə bu qədər reklam edirlər ki? Yəni, özüm onu fikirləşirəmsə, demək, mənim də haqqımda kimsə onu fikirləşə bilər də. Ona görə saytlar da sağ olsun, efirlər də sağ olsun, yazan da sağ olsun, yazmayan da sağ olsun. Amma buradan bir daha xahiş edirəm, yazanda yalnız ifamla, sənətimlə, oxumağımla yazsınlar. Çünki mən bunun tərəfdarıyam, bilmirəm, başqaları başqa şey fikirləşə bilər, mən sevmirəm. Aydın, mən sənin seçiminə çox böyük hürmətlə yanaşıram və demək olar ki, bir məqam var, onu vurgulayım da, burada söyləyək bana. Gələn qonağın hekayəsi, o özü istədiyi qədər danışılıb həmişə efirdə. Heç kim söyləməsin ki, kimsə nəyəsə indiyənə qədər danışmaq istəməyib. Ola bilər nadir hallarda, çox nadir hallarda ki, hə, istəmədən elə sual verilib o adama filan. Amma bugünə dək, mən öz payıma söylüyürəm, qonaq istədiyi qədər o öz hekayəsini danışıb. İndi sən sənətinlə gündəmdə olmaq istəyirsən. Elə insan var ki, yeni aldığı maşınla gündəmdə olmaq istəyir. Elə sənətçi var ki, mənzili ilə gündəmdə olmaq istəyir. Bizdə yoxdur da. Təzə hansı mövzudur? Çoxdur. Məsələ, və s. və s. və s. Seçim onların özlərinindir. Burada, və sən yeri gəlmişkən deyirsən, saytlarda, məsəl üçün, mən istəyirəm ki, sənətlə bağlı. Mən bunu çox məyus olaraq söyləyəcəm. Bir dəfə qonağım çox dəyərli sənətkar Elmira Rəhimova idi və böyük bir arzum oydu Elmira xanım verilişimdə qonaq olsun, təsəvvür edin. Karifey sənətkar. Bəli. Mən dedim ki, verilişdən çıxacam, görəcəm ki, bütün saytlarda yazıblar ki, Elmira xanım qonaq oldu bugün. Heç yanda yazmadım. Verilişdə başqa məsələlər də olmuşdu. Onları yazmışdılar. Müqayisə etmək istəmirəm hansı məqamları, amma çox təəssüf ki, bu məqamı o qeyd olunmamışdı. Və mən mənisin kimin bir insanım, belə düşündüm ki, niyə də, nədən belə. Sonra fikirləşirəm, bilirsiniz, hər şey dəyişib, hər şey dəyişib. Doğrudan dəyişib. Elə şey var ki, onu reytingə qurban vermək olmaz. Ümumiyyətlə, çox ilklərə siz imza atmışsınız, Nanə xanım. Mən bunu nəyinsə xətirinə demirəm, həmişə deyirəm. Siz Azərbaycanın milli musiqimizə çox böyük dəstək verənlərdən, milli musiqimizi o itməkdən, o batmaqdan siz xilas edənlərdən birisiz. Çox sağ olun. Valla, Quranaq, həmişə mən deyirəm. Ona görə də həmişə mən sizə təşəkkür edirəm ki, təbii ki, təbii ki, amma siz yəni təşkilatçı olmasa, biz ha oxuyaq məsəl üçün o verilişdə, bu verilişdə, amma doğrudan da sizin nanəli verilişimiz o qədər insanlarımızı həm, siz demişdən, Səbinə xanım, məsəl üçün, Muğam müsabiqəsindən, xalq ucundan çıxmışdı, çıxmırdı efirə. Elə orada, məsələn, çox, bizim elə hamımız demək olar ki. Dəvət almırdı və səbəblər də var idi. Bəli, bəli. Ona görə də sizin o nanəli verilişiniz o qədər, məsələn, bizim o köhnə musiqilərimizi çıxartdı üzə, sonra bizim sənətdə olan insanlarımızı xalqımıza tanıtdı. Amma bilirsən necədir, çox da, mən sevmirəm, özüm haqqında çox danışam, sizdən gəlin danışaq. Onsuz da hər şey gözəldir sizdə, bilirsiniz necə, sadəcə olaraq efirə çıxmaq lazım idi sizə. Bildiniz nə demək istəyirəm, yəni Azərbaycan musiqisinin gözəl ifaçıları və sənətkarlar tərəfindən seçilmişlərsiz siz hamını ayrı-ayrılıqda. Yəni, fikirləşirəm ki, Azərbaycan xalqının hərdən deyiləri zövqlər dəyişib, heç də elə deyil. Zövq əmin zövqdir, biz əmin gözəl zövqə sahib olan insanlarıq ki, nanəli uzun illər eyni reytingdə və gözəl reytingdə
reytinglə tamaşaçıların qarşısına çıxdı. Nə söhbət var idi orada, nə ailə söhbəti var, heç nə yox idi. Yəni mahnının təqdimatı idi, müəlliflərin adını söylənilir. Sırf sənətə qulluq edir. Ancaq və verilişdə baxılırdı, nəinki Azərbaycanda, dünyanın hər bir nöqtəsində Nanəli verilişi baxılıb. Yəni baxılırdı, indi də təkrarları gedir, baxılır. Və inşallah da bilirəm ki, bundan da gözəl olacaq hər şey. Sadəcə olaraq indi ayrı-ayrılı Səbinə özü pedaqoqdur. Eldənizi özünə müəllim, ustad bilən o qədər indi hal-hazırda yetişən gənc nəsil var. Tural özü, Şəhla xanım özü. Yəni onların artıq bir bambaşqa bir təqdimatına inşallah hazırlayırıq. Hər şey gözəl olacaq. İnşallah. Bəli. Nə yaxşı ki də belə oldu. Nə yaxşı ki bilirsiniz, ədalətsizlik bilirsiniz nə olardı? Yenə də bunu deyəcəm. Dəyərli sənətkar Almaz xanım necə deyir ki, 10 il bundan öncə olaydı bu veriliş. Siz hələ demək olar ki, bundan sonra Almaz xanım da ömür irəlidir, heç o heç. Amma yenə də nə demək istəyirəm? Görün. Və məhər Almaz xanım efirə az-az çıxacaq sənətkardır mı? Xeyr. Yəni, başa düşsünüz nə deməksin? Bülbül kimi, yəni Almaz xanımın bir avazı var ki, duruşu, mədəniyyəti. Yəni, Almaz xanım bir dünya boyda bir səhnə mədəniyyəti var, hələ o ifa mədəniyyəti. Yəni, bəli, şəxsi həyatı ilə gündəmdə olan sənətçilər efirlərdə çox-çox olublar. Bu aydın məsələdir. Səbinə elə məqama toxunub ki, bu həqiqətdir və hansısa bir məlumat yazılsa, məsələn, başlıq qoyulsa ki, Səbinə səfərdə oldu, belə ifa elədi. O başlığa girən az olacaq, nəinki bir ailədən bir şey yazılsa, sayt da istəyir, pul qazansın. Başa düşürəmək, pul qazansın, amma mənim üzərimdən yıxdı. Bilirsiniz necədir? Bir dəfə Alim Qasımov bir qonağımız idi, Sultan Xalqarisi, dəyərli sənətkar, Allah sizə can sağlığı versin. Alim müəllimləri bu məqamları toxundu ki, bilirik, reklam lazımdır, hər şey lazımdır filan. Amma bu sənətlə bağlı da mütləq olaraq hər kəs öz işində öz mövqeyini bildirməlidir.